telefona cevap veren yok değil. Hanım bak bu telefona cevap ver de. Mamalım bak verdi. Bale. Selam. Kereh var. Sağ ol. Ne zaman? Akşam. O bisiler de gelecekler. Yahtı. Ben diyerim onu. Kaş eylem. Hudafiz. Beh beh, 60 diyeceği gelir. Kimiydi? Tarihi şeydi. Namını deydi? Heç da, deyirdi ki, akşam vələsələcinə yığaq bir yerə. Bəlkə bu malı bir yanlıq eləyək. Baba, bunlar da yapış orun çıxalıblar ha. Qanın dünyanın işi elə belədir. Hələ dədənin yetdisi çıxmamış, vələsələ düşüb birbirinin canına. Elə olacurdu da, yemiyanın malı yiyərlər. Rəhmətliq, diriliğindən nə özü yedi, nə də verdi vərəsələrə. Ev xarab olmamış bir gün görmədi ki. Nə bilirdi o cür olacaq xanım? Elə odur da, baş əlhət daşını dəyməyincə bilməri. Rəhmətliq az mal qoyub getməyib ki, qulaq astalısına, elə sabah bir qaşıq ona su xeyrət versələr, verməyəcəklər ki. Xey, baba. Hələ yetdisi olmamış, beçara ölə 10 dəfə bunun söhüşünün altına gedir. İştibahdır da, iştibahdır xanım. Niyə saxlıya, niyə söhələr? Vərəsəyə gərək əsləm qoymayasın, bir qıran mal qalın. Xeyr, adam həm diriliğində özü gələ xəşliyə, həm də özü öz əlindən verə vərəsə istifadəsini eləyə. Hardan olur ki? Niyə olmur? Doğrudan kişi, deyirəm, bizim də bir qıçımız qəbr evində. Sən də dirilığında nə biləyirsən, uşaqlara ver. Bəhə, yəni deyirsən, mən o qədər xoxulam? Niyə? Gözüm baxa-baxa, öz malımı paypülüş geliyim, qalım tütələrdə. Niyə qalısan? Mən bir qram birinə vermərəm, xanım, bunu da bül. Xob, vəsiyyət elə. Aha, həs bu cür. Sil yol gözlüsüz mən ölüm, hə? Allah eləməsin. Amma ölüm hamıya var da. Heç utanıb xəcalətliq çəkməsən? Mən nəmnə dedim. Həq deyirəm də. O sizin xam xiyalızdır. Hamızın başıcı yiyəcəm. Niyə, qalacaqsan qurdundan qiyamətə? Ölüm hamıya var da. Sən qalacaqsan qurdunan qiyamətə. Hə, heç utanıb xəcalətliq çəkməsən? Danışdığına bir bax. Deməli, mənə nəqşə çəkməsiz, hə? Sizin xiyallarınız var. O sizin xam xiyalızdır, xanım. Bahara. Sənə marbut dəyilir. Heç sən pişirdiğin zəhrimi ona da yemirəm. Hə? Salam. Salam. Ağacan, hani? Getdi. Hara getdi? Küsdü. Vah. Niyə? Niyəsi yoxdur. Küsələm gözünü də çıxar. Deyəsən, ben məndən marş hərəkidilər. Əlbəttə, ağda dara tolbaha, abada düz deyirik. Nə mənəni düz deyirik? Bilirsən, ağda, ha, böyle dəxt, ha. Ulan, bu sözlər nə mənədir? Cədd abadın öləcəm. Dücürüm, yələ, durayıqa. Ağda dəbəl olubdur. Dücürüm, danışma. Yələ. Dedərəb da. Dedərəb da, yubatma. Bu da bizim mələməzimiz. Müntəzir dilə mən başımı qoyam yerəm, yalla, paypüş gəl yələ. Sizə mən bir Fətəli xan maskı verim, ha. Heç vaxt yadızdan çıxmasın. Buyur.
Adan, dadanım, diğer tabağın oğlu tabağım. Geçiyorum, gözünü de çıkardım. Gel lan! Gel! Gönd dedim daha bu, hey! Atabağın oğlu be! Bir baksana Allah! Selam. Bazı benim Camşit. Gel gör bunlar benim başıma ne ön getiripler ahi. He. Yaktı. Huda hafif. Allah rekber. Göresin Allah nazir olacak biz. Aha abba ne işin vardı dedi. Baba, ben bir söz dememişim ki narahat ola. Bilirdin narahat olacak da. Yok, ne bilirdin? Ha, abadı da. Deyip de, mesela ne olubdu? Aba! Aba, makhanım de. Aşk uyacaksın. Bu ne tutmuşsunuz benim kardeşimin başına? O biçare tek tapmışsınız, fikirlisiniz. Demek istiyorsunuz malını çekersiniz üstüne, ham hıyaldı. Ama hanım, burada çar adam yoktu ki, biraz yavaşlandı. Yap sesi batacağım başıma. Sizler elbir olmuşsunuz bu biçareye dığladasınız. Ama hanım, biraz yavaş. Yap çığıracağım. Adamda da biraz düşünecek olsa yaktıdı. Demek istiyorsun damatlara mal diridesen, utanmışsan. Ama hanım, ben bir söz demirəm. Siz dixalet eləməyin. Mən dixalet eləməyəm. Mən qoymaram. Mən qoymaram bunun malı dağıdasız. Amma xanım, kim o malı dağıdı? Hələ bəs deyil, həyatımızı vermişik damatlarına iləşib. Amma xanım, öz qızı öz damatlarıdır. Yox, o həyatdə mənim də səhmim var. Gələk o damatlara deyəsən oradan çıxala. Amma xanım, biz öyərik. Öyərdən də fissiz. Siz istəyirsiniz, bu dədəz ölsün, malın çəkəsiz üstə. Mən qoymaram, mən qoymaram. Amma can, siz dixalət eləmə. Yox, deyirəm. Da koymaram o bu eve döne. Bir hafta mühletiniz var. Hamımız bu evden çıkacaksınız. Bir hafta. Da şöyle çıkartmışsınız. Ne kadardı böyle? Eyb yok da bana rahat olma. Onu adetsiz de. Bakın neyse rahat olmayayım. Hanım hak değil de. Ne bana hak değil? O istirin fitne kozu ya. Bura bak şöyle. Adam erinin malını alar. Apıraya beni Qasım kimi adama. O halde aldı ahbar. Öz namazı tanrı. Senin nenen o kişini göze götür. Göz bir ışık verir. Hanı o beteri arvat gezer. Günüz o kişinin kulluğundadır. Biz ele hamımız bedbahtır. Biz hamımız kişilere kulluk ederiz. Bari mermun de mermun de. Can yandıran diyorsunuz ki adamdırladansız adamdırladan. Ellerin ağrımasın. Doğrudan ki bereçalı. Bizim elimizin tuzu yoktur. Verdiğin musibetten de o dilacılığı. Baba, hamımız dilacısız, ətacısız, ətacı. Biz kişilerin hamısı nəməkləşinasıdırlar. Elə sən de nənəyim tarzsan. Qorxuram sabah bir gün mənim beynimi yesin. Bəh. Nə mənim beynimi yesin? Hansı malı sərbət gəl? Gör, hamdını yoxumdur. Əyim mal sərbət olsaydı, sabah bir gün ölümü gözlərdim. Gör, hamdını yoxumdur. Mana bak görünür külbaşam ki derdimi gelmişam kime deyirəm. Çünkü kimi istirəm vasitə salam. Adamın elə 10 dənə sənin təkin dostu olsa da düşmanı neynir? Səndə günah yoxdur ha. Cəmidə əyləşib cəmid gözü çıxadansan. Mən ya cənabın tayfası hansınız? Qoy durum cəhənnəm olum gedim. Burada qalsam qanımı xarab eləyəcəksən. Lara qoy yüzümü ziyan sataşmasın. Bəli, xahiş edirəm. Olsun baba, axı, indi hələ olmaz da.
Dedim sana da. Bari ben diyerim sana. Selam abi. Giriftarım. Aha. Hoş ederim. Ben öldüm sana zehir vurarım da. Sen sereyanda olcunun. Ben öldüm sana zehir vurarım diyerim. Yaktı da. Çok memnun da. Hudafiz. İyi görünmüyorsun ağacan. Sağ olasın. Ne acayip taşıp getirip sen? Hiç. Öyle geldim bir selam arz edeyim Hıtmar size. Hop. Fermaşıtı buyurun. Bilem ağacan. Bu ne mene sözlerdi bunlar özlerinden bazı iple. Bak bir defa böyle kiçilik aradan gidip ha. Ve yeten ağız bülüşür. Bale. Tellan cereyanı bana dedi. Vallahi ağacan utandığımdan girdim yere. Sen ha? Bale ağa. Başladım dedim ki abi çok işti ben şişir. Baba Cəmşid ağa çox möhtərəm bir adamdır, zəhmətkeşdir, gecə günüz dədəsi yanır. Ana rahat olmadı, mən də gör başladım. Birin o dedi, birin mən dedim. Birin o dedi, birin mən dedim. Ha. Heç. Baxdım gördüm baba üzdən getmir. Dedim tərla, elə sən də nənənin tayısan. Əslən hamımız bir-birə tayısız. Onun Cəmşid ağanın haqqı vardı, bari adı saxlamaya. Haqqı vardı, bana boşuya. Haqqı vardı, bir gün kəbin verməyə. Narahat oldu. Ağacan, mən ondan bətər narahat oldum ha. Dedim, Tərlan, indi kim ucun oldu ha? Mən de səni boşuyacağım. Dedim, bihut, bihut dedin. Səbrini görüm, sən niyə yekə dağlıcı tərəflər? Ağacan, nənə səndən tərəfdarlıq elirdi. Mən de səndən tərəfdarlıq elədim. Dedi ki, indi bu cüdü, sən de git dedəmin yanına. Dedim, gödərəm. Da bir de bu evə qayıtmam. Mən de kaldım sizin yanına. Olan da sən niyə həpət danışırsan? Geç görün, geç görün gel lan. Gör gel gel ha. Bak bir gel lan. Bak ne bile var sallam kendin ha. Gel lan geç görün. Yüzü hakikası. He? Varmış bu lan hali daha. Sana çağırıp bana ağır ya. Yüzü ağırında da geri görün be. Aa. Gör kimin anında varmış o. Bak bu tayfayla düşmek çok çatındı. Ben bilirdim ha bu geceni gelmeyecek. Yani amma hanım koymazdı. O da ağa. Her defte eli o ebbe hal verir ben. Aha ağa niye aklım verir ben meğer? Sabah ki dedim ammanın evin yıkan başına. Siz de halet eleme. Abi hanım nece siz de halet eleme? Amma hanım çoktan da dolanırdı bu bir fırsat dalısıca. Bale. Bale. O arvat bulandıran dergaha bir ömür durulmaz. Ele frobundu. Vay vay. Sen ki ondan kalan dersin. Niye Tarlan? Hak danışırım da. De böyle hakkı. Ah sen bir halet eleme. Düdürüp da. Baba sana ne marbuttu? Dedi bebe bu deri. Ehe. Ve siz niye fırsattan istifade edilsiniz? Bizim Samad ağa burada saydı ha. İki saniye indi bu davanı yatışmıştı. Bəlub de. Bizim Qasım ağanı ben özüm koymuram çok dixalet eliye. Bilirsiniz niye? Çün bilir ey Qasım ağa dixalet eləse ha. Her ne qatacak bir-birə. Daxı edatı hət odu dər ha. Bihut heç bəhs eləməsin. Hələ təşrif basın öz evinə. Mən özüm öz müşkülümü Cəmşidlərinə həll elərəm. Bəli. Əlbəttə ey əmmə xanım qoysa. Daxı. Əlbəttə də tənabı doyta. Görə də bil. Amma görürsən. Gene başladın Qasım. Bəyə tə. Qutarım bəsdir. Salam, buyurun böyle. Ey sağ olun, sizsiniz. Bəli. Hanım Sultan aşağı mı? Bəli. Bu size yetişiyor. Bu namadır. Esar namadır. Kim yolluyor? Onu Cəmşid ağa yolluyor. Onu da Cəmşid ağa ve Gülşan xanım yolluyorlar. Sultan xanım, Ağa Qasım ve Səməd ağa. Çok memnun. Bir zahmet Kur'an'ı imzalayasınız. Salam. Buyurun. Bu
uşağın da anam nerede çıxadısınız? Cüzdən popundan ki bir iş düzəlməz. Cəmşahın sözünə mi nerede özü desin de bu sözler ya anamə nə? Olar insanlar mən, biz dağıtınızı təşkilinizi roşan edəcək. Nə dağıdı daha? Vaxtında bilmənim, əziz damıqlarda da buyurun, evi boşaltsınlar. Bir Cəmşahın özü danışdı. Cəmşahı danışım, Cəmşahı dağıt lafı danışacaq. Bu sözler ya anamə nə? Mən sözlərim, dedim vurtum. Alo? Alo? Zeynep Hanım, benim Raşit. Aba var. Bir zahmet kapını açın. Salam aba. Salam, Raşit ağa, nerede? Heç saat. Arz edeyim hikmet size ki... Bir iki saat bundan qabaq amma hanım zar vurmuşdu. Xoğ. Həsad, deydi ki, elə bir istilə bir həftəyə çan Cəmşdayına gidələ Şumala. Şumala? Bəli, ona görə dələ məni görülüblə. Ama bir zəhmət biyəz su. Bəli, mənə də göndərbə ki, gələm nəmlə libas mübası, sərsənədi var, yığaz, səmədən aparam verəm biləsmə. Bixud. Axı, aba. Hiç utanmısan? Vah, ben mən neyim aba? Buyur, buyur, decinin özləri təşrif gətsinlər. Axı, aba, indi olur orada. Rəşda. Bəli, çəş. Xudafiz. Biz utanıb xəzalatlıq çəhmir. Salam aleyküm əmə xanım. Ki fəhvaliz necədi? Bəli əmə, getdim dedim. Amma aba libaslığa vermədi. Bəli. Hələ əmə, biz də məni söydü. Bəli. Özünüz gəlisiz. Bəli, bəli. Xudahafiz. Vəvvəylə. Salam Səməd ağa. Salamın əleyküm Rəşid ağa. Kif əhval necədir Səməd ağa? Sağ ol. Bura bax görüm. Mənim başım uzaqda görəndə çox işlər görürsə. Səməd ağa, dinmə ki, bəh bura qoymuşam. O ki sənin həmməşəki peşəndi. Yox, yox. Bu seylak müsibətə qalacaq. Niyə? Əmmə gəlir, nə gəlir? O gəlsin də gələndə nə olar? Xəbərin yoxdur ki Səməd ağa. Baba, əmmə gəlir Sultan xanın davaya. Peyəməli ölmüşəm gələ Sultan xanımla davaya. Bu söhbətləri ötür Səməd. İndi bir fikir qıl, yoxsa yazıq olacaq ha. Olan nə fikir qılacaq? Əmmə otdu yağdırıb da axı. Yox, yox Səməd ağa. Da bu qərə o qərəyə bənzəməz. Bu senin laf pis olacaq olacaq. Bax bir Rəşid ağa. Bu həman izharnamədir ki, əmmə xanım o beçərə kişinin dilindən yazıb gizdir. Sultan xanımı təlaq verə. Yox, bax. Bəli. Oho. Səməd ağa, indi ki bu cür oldu, iş lap çətinləşəcək. İndi buyursan nə edin, yaxba? Bax bir Səməd ağa, biz gələk hər nə cür olmağına daha Sultan xanımı o evdən çıxadıq. Bəli də, cənabın bara qoy, biz də Sultan xanımı evdən çıxadıq. Ola, utanmısan sən? Belə bəhs yeri yoxdur, indi bekarsan da. De, buyur gərək. Bax bir Səməd. Səlam. Aba, bir dəqiqə bizə. Səməd ağa ilə Rəşid ağa dava elə. Niyə? Bilmirəm ki. Budur gəldim.
بله. دنابلیتی دنابلیتی پرخاره دفعه دیدی دیدی دفعه دنابلیتی خاطره بیده بارخا برم برم قاسم ها بیده اگه گلاغ هست دوشسن اشجایی آقا جانم بیه سمالی پاتلانه قویسن چمدانه آبی بیده؟ یخ جلدی بیزه قویسن چمدانه آپارسن امجیله یخ بب بشوره بب آبا دفعیله هایه بو ایشی جورمسن ها اما جرزاق بی بیر گانسالا اخه بک گرخورا گخما بیزیه بیری لرا سمد آقا زریاندا گخ بیو؟ یخ گخما تیز اول اخه قاسم آقا بی ده آبان بی جربس وار زیران یرین بیلیل اونو دا گویسان پالتالان üstüne آپارسان ده بله ده ایشی یخ ده دا تیز اول یادمدن چخماسن ها Dağdı. Ağacana da deyəsən, aba özü paltarlığa verdi. Bəli, bütübətə qoy baha. Qalmasan, da yeri. Dağdı. Xudavdı. Kim idi? Baralıdı. Deydi, əbbətləri davaya. Ağda paltarlığa bəx vəyək. Cəşirdə. Deydi, dağ. Cəşirdə. Deydi, əbbətlə etdi, xudavdı. Xoş gəlmək, sələmək. Əbbətlə سلام اما خلالو حالا سلطن ابا برو ویدی برای دیده پر ابا دارم برو خدمت دیده اوزه هانه اوزه ابا دیده ایتی بایده کیسین دوی لحسن بونی یولویب ها دینه بی لحسنه الله رحمیلیب ها اما جان یلا دیلی سیز گرتارم باز گارم گرتار ازایخ آقا جان بنا اشتی شش جداخ Elə bir qorxudan evdən çıxıb. Əməcan, bu yoxsa işlər, hə bir danışma ha. Danışma. Götü xanımı bu get. Yoxsa sən şopa keçəcəksən ha. Dəh dəbə xab, dəh. Götü gedək. Elə bir qorxudan evdən çıxıb. Buna da deyərlə arva. Ada xotadı. Ada xotadı. Gölə də bir əpə xab, əpə. دیرا دیتی دورت آروه ها ده تا داد الا ورا داد بلاتی بلی تا ده بعد توخ بعد طرف ها بلیرم بعد طرف خواده دیم بعد بلاتی باخ آبا سن بیش دقیقه ده سمتن رشده بارشتردم بو مصیبت نم نده جاتفسه بزن باشمزا با آقا جاننن نباخ بارش هزاقسز بارش هزاق اما وقتن ده با وقتن نه زمان ده جنبه جن پیسه چه بو ام منی جره بی برنه اولا Onu ötürü divana de. Sen çoğun hiç vakit baş koşmazdı. Yok, ahir, Cemşit. Buna niye cerah bir böyle meydan verir? Hop baba, ötür sen de. Yok, Cemşit de cerah bir adab ola. Ama sen ki bu zor değildi. Düzdü. Ama ola minikle şeytan altına. Cerah bir harasan gidebilirler. Bak abba, sen hiç vakit bu zor değildin ha. Adamı məcbur edirlər. Kim məcbur edir? Sən özün bu işlərə bilmirsən. Mən nə edim, Səməd ağa? Mən getdim, savab edeyim, kabab oldum da. İllət var, tüm sah yumurtanı ölçdüm. Sən sənə bax görüb Səməd, gene söz yaşlayacaq. Söz rəstim yaxın. Gelədiyi amma hanım gülə. Nə mənə? Hadi. Amma gülə. Hadi. Taşıporda buyur da. Mən deyil, bahan gülədiyim. Onun işi yazacaksın. Bax, mənim bəhdəlim yoxdur, mən gələm. Gülüm, gülüm, sən yumuşaq yerin bir darısan, onu da öz baxdazı verməyəcək. Allah aşkına. Səmən, mənim afi. İtti bağım, bağım edək. Baba, afi gedək nə mənə deyək? Baba, gələk ki, o arvadı yığışdıra, o kişiyi də götürək gələk etsəm. Amma yox. Sən varsan, Rəşidə, lap da yaxşı varsan. Səməd ağa, baba, onlar əslən yola gələn deyirlər. Aa, sənin nə üçün mən yola gətirim də? Baba, səndən yer kəsdir, heç sənə yer bilməz. Sən bir bu gedək, mən yola gətirim. Səməd ağa, qoy bir də soğuşsun, görək nə üçün. Baba, niyə qalanmasan? Vəxt elə büyündür, vəxt indidir. Allah eləməmiş, çıxalla gedərlə şumalaca da, o kişi yazıq doğar, bacı onu yazıq edir. Səməd, balay, mən yönəcəm. Sən sözə bax, duraya, yalla duraya. Hey, ha, qaldı musibət. Duraya, söz uzatma, duraya. Sən nə olsa getməsən, get gəl. Hə, get gəl, gəlisən ağa. Qardaşım, nə mənə gəlin mən, get gəl. Sən razı eyləm.
zor eləsən də, valla kişilərim gəlir. Olan məlumdur, davaya gedir o. Halva paylamırlar ki, yıxılasa dişincına. Oh baba Səməd, elə də deyil. Bu arvadı görən yerə kəbbarə verə. Elə mən də səni ona görə gətirmişəm, rəqsən. Geri qapını dön, geri yerə. Mən? Yox, mən. Bu qapını sən çal ki, mənim kişilərim gəlir. Yeri çal, mənim işim də, gökümdür. Bəli. Salam əmmə xanım, buyurun. Bəli. Cəmşidə? Yox. Necə? Cəmşidanı tay. Yox, valla, bilmirəm. Bəli, bəli. Kəş, olsun. Xuda hafız. Rəşi, əmmə xanımı deyin. Həm baba, gəl gedək. Ara? Gəl gedək deyin bilə. Baba, ara? Əmmə xanım zəhv vurmuş deyirdi ki, o cadugər arvad abanı deyirdi ha. Nəmlə mənə cadugcu qov bu çəmədanına. Aha, əs istəyimizi tapıb de. Da bilmirəm Səməd, bax bir deyir onu oxuyanla başlayıb mənlə davanı indi də küsüb evdən çıxıb. Hələ zəhv vurmuşu soruşudu, sizə gəlməyib. Görsən indi hara gedə bilir. Deyəm Qasım gündən soruş. Burada Allaha təvəkkül. Salam Ceyran xanım. Kepəh var. Bura bax, Ceyran xanım. Deyirəm, Cəmşidə gəlib evə. Gəlməyib? Yox, yox. Əmmə zəng vurmuşdu. Elə bir onunla da sözü çıxıb, küsüb gedib. Hə. Bax, bir Ceyran xanım. Hələ səsin çıxatmaq ilə. Mənlə Səmədə gedib, dalısı da. Görə xara gedib. Yaxçı, yaxçı, bildim. Xuda hafizələ. Orada gedib. Deyirəm, çana getməyək, rək. Baba dükanda nə işi var, getməz orda. Gedək bir baxaq da, zərərli ki yox, de. Deyirsən da. Deyir ki, ona qutar da. Şehit.
sen öl bak bir aşağıdan gerçilerin aşağısından tuşağının silahı var. Asamet ağa. Bak kıfıl da vurulmayıp. Bak ora başlık çöğüne. Hatman tuşağındadır. Dedin ha tuşağına başvurak. Ben de bir şeyim. Ulan ben bir ölüm ağamı bilmere. Geç ya kapağı. Sen de şöyle. Batırdın bak. Orada. Atma. Burada gel bak. Ha orada. Yok yalnız rahat ol. Gel daha yok çıkacağım. Bura? Sen. Mereçim. Hadi. Çefin ne dedi? Çefin yaksı be. Be. Haritten gelsen ha. Be. Maşallah maşallah. Hadi kulak az şöyle ne diyelim. Bu şirnini. Aferin. Beh yapış. Ha. Bir de bu poçeti koyuram bura. Muvazip ol düşmesin ha. Of. Aparasan bize. Veresen Sultan Hanım'a. Of. Maşallah kızım. Ha. Cesene de bir tane şirini verip. Aha, bu da senin şirini. Hoda. Hoda hafiz, hoş geldin. Değil ağırlı adam gerek, niye öyle iş göre ki sonra paşiman ola? Be özahane. Orada durmuştu. Gel içeri. Teşekkür. Hadi. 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 Thank you.
salam. Selam. Buna sen sen? Ben dedim gelmesen. buyurun. Buyurun. Pazar apkışta almışam. Ben de apkışı etmişim. Deyirəm oxu, bəh bəh, nə illi gəliri. Baba, bilmişən ki, bu neçə günü sandviçi pizza yemaqdan əslən mədəm patlid, xanım. Mən də elə onun cəraniydim. Buyur, buyur əyləş. Aç, aç sirpanı ki, doğrudan yeməli apkışdır. Dedim də məni bir də evə qoymasan. Əslən də otur bəh. Aç, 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 yeməli apkışdır. Hanım, deyirəm, o sənin o vəsiyyətnaman mənim dünyamı əvəz elədi. Hansı vəsiyyətnaman? O ki yollamışdı. Veysən yollamamışdı. Maralın işidir. Hə, ola bilər. Çün maral özü sultandır. Bilmişəm, hanım, bu neçə günü neçəymişəm. Allah heç ev arbasız eləməsin. Yavaş, yavaş. Qondur əvvəl, bu dağla yavaş. Dəmən, bu dağla. Bu dağla. Sən yavaş. Ora, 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 ora. Bax, ora, bax, ora, dağlısın. Ağaz, ağa. Ağa, bak, ona istəmişsiniz. Keçin, gəlin. Keçin, gəlin. Adama bir tükə yetişək. Keçin, gəlin içəri. Gəlin, gəlin, gəlin. Gəlin, gəlin. Gəlin, gəlin. İnsanlar sevsin, sevilsin. Kalmasın zürekçte ne nifret ne çin. Azad kuşlar kimi sürsünler hala. Könüllerde ülfet olsun kalmada. Dünyada da nefse İnsan eline yaşasın, yaşasın ezem eline. Olsun halim.